Ağdamda 10 məktəbin fəaliyyəti müvəqqəti dayandırılıb. Səbəb həmin təhsil ocaqlarında müəllim və şagirdlərin bəzilərinin COVID-19 testinin pozitiv çıxmasıdır. Ağdam rayon Gigiyena və Epidemiologiya Mərkəzinin məlumatına görə fəaliyyətini dayandıran təhsil ocaqlarından 7-si rayon ərazisində yerləşir. Qalan 3-ü isə Bərdə rayonu ərazisində fəaliyyət göstərən 3, 95 və 100 saylı məcburi köçkün məktəbləridir. Bundan başqa Əhməd Ağalı kənd orta məktəbində 2 sinif, Qaradağlı tam orta məktəbində 1 sinif, 87 saylı tam orta məktəb 1 və 97 saylı məktəbdə isə 1 sinifin fəaliyyəti dayandırılıb, məktəbin direktorunun COVID-19 testinin nəticəsi pozitiv çıxıb. Araşdırmalar nəticəsində bütün məlumatlar Respublika Gigiyena Epidemiologiya Mərkəzinə göndərilir. İndi hal-hazırda Bənövşələr məktəbində Məktəb direktorunda, riyaziyyat müəllimdə koronavirus infeksiyası aşkar olmuşdur. Onun üçün də biz gəlib məktəbdə həmin vəziyyəti araşdırılaraq növbəti məlumatlar veririk və gəlirik. Onun əsasında müvafiq qərarlar qəbul edilməcə gözlənilir. Buradan da sonra Qasımbəyli Kəmil orta məktəbində bir nəfər müəllimdə aşkar olunub. Ona görə orada gedib araşdırılıb.